Sentyabr ayının ortalarında səpilən kələm toxumlarının şitil alında sahaya köçürülməsi üçün optimal vaxt 40 gün hesab edilir. Lakin bu il yağıntının miqdarı normadan artıq olduğu üçün sahəni hazırlamaq və əkin işini həyata keçirmək də bir qədər yubanıb. Hardasa bir 15-20 gün biz geri düştük. Yağışların dönəli fəsadları yerində qaldı, saha yağış oldu. Deməli biz vaxtında bunu deməli əkə bilmədi, gecikməyə bir səbəb oldu. Hər bitkinin özünün vegetasiya dövrü olduğundan bu vaxtın keçməsi həm də şitirlərin inkişafına da öz təsirini göstərəcək. Lakin fermerlər şitirlərə göstəriləcək qulluq işlərini gücləndirib yüksək məhsul əldə etmək niyyətindədirlər. Əsasən suvarmasıdır, yemlənməsidir. Deməli yüksək səviyyədə pəllənməsidir. Bu işləri üç qulluğu eləyəndən sonra yüksək səviyyədə deməli məhsul yığacağıq bundan. Bununla yanaşı əsas məsələlərdən biri də sahələrdə şitillərə qənim kəsilən ilbizlərə qarşı dərmanlama işinin görülməsidir. Kələm sahələrində məhsul yığımı isə əsasən fevral ayında həyata keçiriləcək. Məhəmməd Rzayev, İcran Şürov, Lənkəran.